İngilis dilində danışmaq üçün mütləq şəkildə gərək İngilis dilində danışan insanların içərisində yaşayasan. Yəni ki, İngiltərədə yaşayasan. Yəqin ki, bu cümlələri tez-tez eşidirsiniz. Əslində bu cümlədə yanlış olan heç bir şey yoxdur. Tam doğrudur. İstənilən insan öyrənmək istədiyi dildə danışan insanlarla birlikdə yaşasa, demirəm çox qısa müddətdə, ancaq bir neçə ay içərisində İngilis dilini öyrənə bilər. Lakin dostlar, gəlin bir də reallığa baxaq. Bu günləri hamının İngiltərəyə gedib orada dərs almaq kimi bir lüksü yoxdur. Düzdür, müxtəlif səbəblərdən. Alternativ olaraq bizə təklif olunan odur ki, o zaman kursa gedəcəksən. Yəni ingilis dilini ya gedib İngiltərədə öyrənməlisən ya da kursda öyrənməlisən. Bunun başqa variantı yoxdur. Düzdürmü? Məsələ buna görə də bacaranlar İngiltərəyə gedir və başqa ingilis dilində danışan ölkələrə ya da kursa gedirlər. Bir orta yol artıq yox kimi görünür bizə dostlar. Gəlin bu günləri bu tezisi sizlər birlikdə araşdıraq. Mən dedim artıq ki, təbii ki, İngiltərədə gedib bir müddət yaşamaq, orada ingilis dilini öyrənmək daha təbiidir. Bu daha sürətli ola bilər. Çünki burada artıq bir seçim məsələsi yoxdur. Sən istəsən də istəməsən də o dili öyrənməyə sanki məhkumsan. Bizim azərbaycanlıların müxtəlif ölkələrə gedib orada cəmi 6-8 ay içərisində necə həmin dövlətin dilində danışdığını özünüz bilirsiniz. Bunu izah etməyə ehtiyac yoxdur. Yaxşı, bəs bu kursun doğruluqları nə qədər? Yəni ikinci yollara alternativ bunu göstərir ya. Doğrudanmı bu bunun əvəzini verə bilirsiniz? Gəlin baxaq yoldaşlar, nə qədər kurslara gedirsiniz? Nə qədər kurslar dəyişmisiniz? Yüzlərlə deməyəcəm, yəqin ki minlərlə tələbələr və qeyri tələbələr hər gün fərqli-fərqli kurslarda qeydiyyatdan keçirlər. Amma nə görürük? Görürük ki, İngiltərədə yaşamaqdan fərqli olaraq, yəni ki, orada artıq yaşayanda nə olur? İstər-istəməz exposure dediyim, yəni məruz qalma. Sənin qulağın hər gün İngilisdə məruz qalır. Avtobusda gedirsən, işidirsən, metroda işidirsən, evdə işidirsən, televizorda işidirsən, marketdə işidirsən, restoranda işidirsən, universitetdə işidirsən və s. Düzdür. Amma kursda harda işidirsən, həftədə 3 dəfə, 1 saat, o da tam ingilis dilində işidirmirsən. Bəziləri Azərbaycan dilinə izah eləyir, bəziləri dərsin çoxunu oxumağa sərf eləyir, qrammatika, tapışırıq, test və s. İndi sual verirəm. Bunun alternativi ola bilərmi? Cavab, əsla. Çünki burada özünüz də bilmədən gün ərzində 10 saat, bəlkə də ondan çox dinləmə edirsiniz. Burada isə nə qədər dinləmə edirsiniz? Həftədə 3 dəfə saat yarım, bir aya 18 saat dərsdə olursun ancaq. Onun da neçə saati dinləmədir? Sorğuz. Yəni, burada bir ay etdiyiniz dinləmək, burada bir gün etdiyiniz dinləməyə bərabərdir. Deməli, dostlar, İngiltərə və başqa ingilis dilində danışan ölkələrdə öyrənərkən istifadə etdiyiniz texnikalar kursda deyil. Bunun alternativi ola bilməz. Bunun alternativi başqa şey olmalı. Onu da mən sizə təklif etmişəm. Bunun alternativi nədir, yoldaşlar? Gedə bilmiriksə, onu bura gətirəcək. Yəni, qulağımıza gətirəcək. Bəli, bir qədər çətin olacaq etiraf edəyək, bir qədər iradə istəyəcək, motivasiya istəyəcək, davamlı çalışmaq istəyəcək. Amma bunun yeganə alternativi self-start. Nədir self-start? Artıq orada, yəni ehtimalən eşidəcəklərin şeyləri sən qoyursan qulağına gün ərzində, bacardığın qədər daha çox. Yolda, avtobusda, maşında, evdə, nahar fasiləsində, bilmirəm, parkda dinlədikcə dinləyirsən. Tam bu effekti almasan da buna oxşar bir effekt alacaqsın. Yəni, mən əminəm ki, ola bilər ki, burada 5 günə gördüyünü, burada 10 günə görəcəksin, amma eyni effekti alacaqsın. Ona görə yoldaşlar, baxın, xarici ölkədə yaşamağın alternativi bugün kurs deyil. Bunun alternativi self-startdır. Yəni, biz bacardığımız qədər gün ərzində dinləmə etməliyik ki, yalnız ondan sonra ingilis dilində danışmaq olunur. Məşhur tədqiqatçılardan biri James Crawford. Onun çox maraqlı bir bənzətməsi var. Deyir ki, insan beyni əslində potensial olaraq istənilən dildə danışmağa hazırdır. Yəni, o kök insan beynində var. Lakin biz bilirik ki, bir meyvəni biz torpağa əkəndə buna qulluq eləməsək, oradan toxumdan meyvə çıxmaz. O toxumdan meyvəsi çıxmaq üçün biz onu eləməliyik, qulluq etməliyik. Əsasən, sulamalıyıq. Crawford da bu bənzətmən aparır ki, insan beynində o dil potensialını biz sulasaq, yəni dinləmə etsək, bir müddətdən sonra artıq oradan meyvələr çıxacaq. Ona görə, yoldaşlar, diqqətli olun. Kursda öyrəndikləriniz danışığa gətirib çıxartmayacaq. Gətirsə belə, o ingilisin danışdığı olmayacaq. Yəqin özünüz də hiss edirsiniz, fərqli tərzdə ingilisdə olacaq. Çünki akademikdir. Sən ingilis kimi danışmaq istəyirsən, ən azından demirəm, səslənməyə bilərsən, bu normaldır. Amma onun qurduğu kimi cümlələri qurmaq istəyirsən, sən mütləq şəkildə onun etdiyi dinləmələri etməlisən. Başqa cür bu mümkün deyil. Hər biriniz olun.